Nə bir ovuc torpağım var, nə yuvam, nə evim, nə bir ağacım, nə sabaha ümidim var. Nə övladlarıma vəd edə biləcəyim gələcək, nə bircə kəlmə sözüm. Bu quru torpağa vətən deyə biləcək nəyim var ki? Hansı budağından yapışdımsa qırıldı. Hansı dağına söykəndimsə yıxıldı. Yoxluqlar içində bir səsim, bir hayqırtım vardı. İçimə köndüm artıq. Bir də sonuncu silahım vardı. Tüpürməyə haqqım. Tüpürdüm hər şeyi. Bitirdim hər şeyi. Ümidli sabahları, bahar sevdalarını, səni, vətən deyib bağlandığım ölkəni Allah lənətləyib, lənət qoxuyur. Çirkəba bulaşıb səhəri, axşamı, şər dizə çıxıb, şər saçır insanları. Allah çıxıb gedib bu şəhərdən, sən də çıx gedib. Get, bayquşlar uyuyan yerlərdən sənə vətən çıxmaz. İçinə köm sevdalarını, ya da buralarda burax get. Yalan deyirsən, bu ölkəni Allah lənətləməyib. Əgər o bu ölkəni lənət etsəydi, bu qədər sərvət verməzdi. Lənəti, şəri, biz səninlə bir yerdə gətirdik, unutmursan? Dedik, qocalıb, ağırlanıb, bundan sonra xalqa namərtlik etməz. Əksinə, xalqa kömək olar. Düşünmədik ki, itin quyruğunu qəlbə qoymaqla düzəlməz. İndi daha gecdir. Artıq səhv etmişik. Zaman yetişib. O vaxt öz əlimizlə gətirdiyimiz şəri ölkədən qovmaq zamanıdır. Xəllərizə unutuq bizə deyildi. Günlərdə mən Ali Başkomandan olsam, olmasam belə Azərbaycan adından əmr edirəm. Silahlan. Çəkinmə bu döyüşdə, aləm sənə pənahdır. Sənin gül təmizliyin, saflığın da silahdır. Qanında saflıq adlı daşqın ilə silahlan. Dünyaya məhəbbətin, eşqin ilə silahlan. Vur çatlasın içində elə bilmə ki təksən, yer də, göy də sənindir, sən qalib gələcəksən.